ində alimlər bu ilin yanvar ayında kondisioner vasitəsi ilə 9 nəfərin koronavirusa yoluxduğunu müəyyən ediblər. Big as az, medicina aza istinadən bildirir ki, koronavirusu simptomsuz keçirən xəstəyə aid mikro damcılar kondisioner vasitəsi ilə digər şəxslərə ötürülüb. Həmin şəxslər 2 metrdən çox məsafədə uzaq olmasına baxmayaraq restoranda olan 9 nəfər COVID-19-a yoluxub. Bununla da kondisioner virusu daha sürətlə yayıdığı qənaətinə gəlinib. Qarşıdan gələn isti aylarda ofis, market və evlərdə kondisioner istifadə olunacağı nəzərə alsaq, koronavirusun bu yolla ətrafda olan hər kəsə virus damcılarını ötürəcəyini düşünmək olar.